Sekine geldi. Öz geyimimi verdim. İcazə verin. İcazə verin xanım. Öz geyimimi verdim. Çünki bəli. Uşaqlar üçün mücadilə edən qadına canım da fəda olsun. Nəinki paltarlarım, ayaqqabım, hər şey. Sırğalar da mənimdir. Qurban dona. İdris, ay İdris. Xahiş edirəm, qalyanı götürüm oradan. Nə deyirsən indi sən? Deyir, yan-yana qoyun görün, ağzı qəşəkdir. İnanırsan ki, İdris o qapıdan girəcək, mikrofon götür. Bilmirəm, başqadan falan. O qədər də inanmıram. Amma sən böyük bir sevgi dastanını burada dedin. Düzdür, elədim, etiraf elədim, amma bilmirəm, gələcəyinə o qədər də inanmıram. O bugün söz vermişdi, verdiyi sözləri bugünə qədər tutulub İdris? Yox, bəzilərini. Bəzilərini tutub, bəzilərini yox. Gəlmək barədə heç vaxt tutmuyub. Aldadıb həmişə? Hə, həmişə gəlmək barədə aldadıb. Gözləmişəm yolunu, amma gəlməyib. Deyən sənə deyəcəm, mən bir dəqiqə